İndiyədək 379 sahibkarlıq subyektinin 455 layihəsinə investisiya təşviqi sənədi verilib. Həmin layihələrin 59% sənaye, 40% kənd təsərrüfatı, 1% isə turizm sahəsini əhatə edir. İnvestisiya təşviqi sənədi nədir? 2016-cı ildən tətbiq olunan bu mexanizm investisiya fəaliyyətinin genişləndirilməsini nəzərdə tutur. İqtisadiyyat Nazirliyinin təqdim etdiyi sənəd sənaye, kənd təsərrüfatı və turizm sahələrində məşğul olan hüquqi şəxs və fərdi sahibkarlar üçün vergi və gömrük güzəştləri əldə etmək imkanı yaradır. Belə ki, İnvestisiya təşviqi sənədi almış fərdi sahibkarlar 7 il müddətinə gəlirin 50%-i, hüquqi şəxslər isə mənfəətin 50% üzrə vergidən və həmçinin torpaq və əmlak vergisindən azad edilirlər. Təsdiqli sənəd investisiya təşviqi sənədini almış hüquqi şəxslərə və fərdi sahibkarlara texnikanın, texnoloji avadanlıqların və qurğuların idxalı üçün vergi və gömrük güzəştləri əldə etmək üçün əsas yaradır. İnvestisiya təşviqi sənədini almış hüquqi şəxslər və fərdi sahibkarlar təsdiqedici sənəd əsasında texnikanın, texnoloji avadanlıqların və qurğuların idxalı üçün 7 il müddətinə əlavə dəyər vergisindən və gömrük rüsumlarından tam olaraq azad olunurlar. Bu layihələrin reallaşdırılması nəticəsində yerli istehsala 4 milyard manatdan çox investisiya yatırılması nəzərdə tutulur. Həmin layihələr isə 30 minə yaxın iş yerinin açılmasına imkan verəcək. Layihələrin 87% regionların payına düşür. Artıq 300-dən çox layihə fəaliyyətə başlayıb və təxminən 25 min iş yeri yaradılıb. Fəaliyyət göstərən müəssisələr üzrə istehsal olunan məhsullar Rusiya, Gürcüstan, Birləşmiş Ərəb Əmirlikləri və digər ölkələrə ixrac olunur. İnvestisiya təşviqi sənədi almış hüquqi şəxslər və fərdi sahibkarlara həmçinin 3623 təsdiqedici sənəd verilib. Nəticədə ölkə iqtisadiyyatına 653 milyon ABŞ dolları dəyərində texnika, texnoloji avadanlıq və qurğular idxal olunub. Həmin texnika, texnoloji avadanlıq və qurğuların idxalı zamanı onlar əlavə dəyər vergisindən və gömrük rüsumlarından azad olunublar. Təqdim edilmiş sənədlər əsasında bir sıra Avropa ölkələrindən, həmçinin Çin, Türkiyə, İsrail və s. ölkələrdən müasir texnoloji avadanlıqlar da idxal edilmişdir. Bütün bunların nəticəsi olaraq qida məhsulları, içki, kağız və karton, tikinti materialları, rezin və plasmas və s. məhsullar istehsal edən yerli müəssisələrin istehsal və emal gücü artıb, onların ixracda payı əhəmiyyətli dərəcədə yüksəlib. 2020-ci ilin ötən dövrü ərzində isə 34 sahibkarlıq subyektinin 35 layihəsinə investisiya təşviqi sənədi təqdim edilib. İnvestisiya təşviqi sənədi verilmiş layihələrin reallaşması nəticəsində yerli istehsala 158 milyon manata dək investisiya yatırılacağı, 1600-dən çox yeni iş yerinin açılacağı nəzərdə tutulur. Təqdim edilən investisiya təşviqi sənədlərinin 66% sənaye, 34% isə kənd təsərrüfatı sahələri üzrə layihələri əhatə edir. Qeyd olunan dövrdə investisiya təşviqi sənədi almış hüquqi şəxslərə və fərdi sahibkarlara 70 milyon dollarlıq texnika idxalı üçün 415 təsdiq edici sənəd verilib.